Bucu səhifəmi ağa qeyd edir uşaqlar. Kim ki maraqlanır, əlaqə nömrəsi odur. WhatsApp-a yazan kimi tez bazar cavabdır. Xəbərimiz olsun. Ola mən niyə bura düşdüm? Əyib yox belə də. Allah güllem kalmadı. Ben uşaq Azerbaycanlıdır. Dur. Mərdi məzara bayı yuxarıdakına. Bu kimdi? Aa, başına döndü ya. Yuxarıdakı oğruya gedir. Qardaşım sən onu ölmə. Başıma düşdülər ola. Bunu vurmuşam da oyadalar prosta birdən. Özlərim də silahla gedim. Hayat ne var? Kamzan var. Yoxdur, M4 var qardaşım. Yine normal yemesim var. O çattaki kalıp diyeceğim. Çattaki de kalıp diyeceğim şu. Salam dostlarım. Bunun kancası var. Orada şöyle bir deyəsən ya da aşağı tullanan var. Bunlar idi yəqin. Enerji alım. Smok da qalsın əyib yox. Enerji. Gülləmiz də var. Aslan da var, gedə bilərik. Mənim yanıma gəlmişdi, yerə bir şey çıxdı. İntikam zat çıxmışdı bayaq. Açıqdan adam qaçır. Ölmə ya. Ağaca diyandı, yo diyanmadı heç. Əzəb isəm əzəcəm. Allah olsun birinci rəbədim tullanır ey. Arxamda da adam yoxdur. Düşdün aşağı.
Abbas'a bak, gedek 45 nəfər var ha sanır. Aha sen oradasan. Tabi bilmedim yeri. Gedek school tarafı bilirik. Anı mənim maşınım. Aslanla geldim hemen bura. Maşın kaldı orada ebi. İki tane de fişen yatıblar. Bu yukarıda olmasın yaşının üstünde. İçinde deyim. Orada son sen. Nefessiz diyandı ya. Küllü başa bak. Ben yine mesim var ya. Böyle deriye bacırıp havuzun içine. Çünkü boşta. Güzel adam var gördün. Böyle böyle uşağı var. Tez tez çıkın. Eziyet çekir hissi tapana kadar. Yenə maşınımı axtaracaqdım, git kimi. Öbür de öldü de ha. Az kalmış ya, gedirdik sanır. Kutunu açığım, geriye alarak. Açıqdayım, vuracaklar sağdan soldan. 31 nöfer var ki olur, sağ ol seni. Bir şey ki onu da atmağa inanmıram, en macalı olsun. Harada vurduk onu. Adam ki yaxşı kalıp sayı, istəyirəm full rushlayaq. Ne kadar kill sayı çıxsa çıxsın. Bir şey ki bilmirəm ki alır, hansı moment atarıq. Axırda zatda, alan axırda zatda atarıq, silahımız adımız var onusda. Qatqıya gedim aslana baxaq, oradan da gedirik yüzü aşağılara. Alan elə yeri çəkib ki. Qrozası var idi ya, bilirəm. Yo, M4 olanda meyce götürürəm. Əlimizdə sniper olanda qrozu götürürəm ki, bunu zarjet edə bilmirik. Arxa boşluq idi, sıxan olmadı. Aslana çox gəlirlər öləndə. Solda bir dənə oğaz var, gördüm oğazı. Parti izleyip takip edemeyenler varsa takip edemeyenler inşallah. Görürsen ki chatle söhbət edirəm de niye böyle tərbiyyəsizlik edirsiniz? Hard çatıya çıkmışsınız, git kimi. Sen oradasan. Tamam, iki nəfər buradadır, bunlar tez bazar vurmalıyıq, vaxtdan gitmesin. Dostun oradadır. Orada neyse gördüm ha, öyle bir.
qola bax. Elə bunlar idi, iki nəfər idi, deyəsən. Sıra zindikam atıracan, canım var idi. Bəlkə də bura düşüblər, inansan oyun əvvəlindən burada yaşayırlar. Mənim canım var, 36 saniyə qalıb ha. Hara düşdüm? Dostum, dostum. Orada bir yerdədir ya. Ola, hamısını tapıb vursa, hoqqolar sənör. Bəsa vurarlar da bir-birini deyib vurdular. Bu sayı biraz seydi, tapa bilmirlər bəzən bir-birləri. Aha. Bu vurdu, bay özlə deyəsən. Ay Allah, bayqını tapsaq. Çəkisə yayalı olar. Sağı meyç. Azərbaycanlı idi uşaq. MM4-lə sıxan onu. Hamısı burdadır. Gördüm. Görməmişəm, öz maskaramdır. İndi gördüm. O da məni görmədi deyəsən mal. Arxamda adam çıxa bilər ha. Gördüm. Elə görürük, görmürük, görürük, görmürük. Bacın yanında da o birdən. Bismillah! Yenə divardan zatdan yiyir ya. Bombatar qoxdum. Ola, mənə vururdu o. Yanda qardaşım sən. Çaşdım kit bastım mən uşaqlar. Daha saxlamadım. Sənə çox mərdim əzərdam can. Çox ha. Kirir. 11 nəfər var ha. Gedir yenə 30 neçəyə doğru. Şey ağlımdadır uşaqlar amma görürsünüz ki macal tapmıram atmağa. Hanı o şey, SK-seri qardaşımsan? Ömrümüzü çürüdüb bayaqdan. Belə deyəndə qorxuram, sən öldürəm, sağımın azaddan vurarlar. Harada yaşayırsan, ay yetim? Hı? Çatıya çıxmaq istəmirəm, da məcbur çıxdım. Bir də onun yerinə baxım düşəcəm. Əybi bacı ilə gedərəm. Ram prosto görürdü deyəsən, qoçum oxuyum. Ona kimi də enerji basarıq, bir dənə də yerə alaram. Aa, yerə almışam. Adamlarda yerək var görəsən. Yerək götürməliyəm, aa, əryər yerəyim. SK-si ilə qoyuruzdur bayaqda.
Döşiri. Gidip bak birbirlerini vururlar. Ölmürüm sizden ötürü. Ona bak, Allah'a and olsun hele de orada diye. Gücü bilmem nereye eksi verim Allah hakkı. Dostum buralıqda deyir, bak alınıza da ölmeyin ha kardeşimsan. Alını ölmeyin biz xışlayaq sizi. Şen yatıblar ola sağ ol sizi. Allah mənim aslanım da yoxdur. Tank çağırın belki hə. Çağırın tank uşaqlar. Oy nə balaca görsənsən, o dünyanın başında deyir əbə. Tank çağıracağım gözdə. O birini də saxlayaq. Yarım saat gəlmədi hə. Bir dəqiqə alan gəlir qardaşım. 10 AVM olar, çox pikləməsəm yaxşı. Sağdan soldan vurarlar bizi. Facecam'ı düzəltdim. Yeni gələnlər xoş gəlmişsiniz uşaqlar. Takip eləməyən varsa takip eləməyi unutmayın. Sol üstdən sağ aşağıda atlar bu çıxır. Bilirsiniz. Ən ucuz güvənli ucuz səhifəsində mənə məxsusdur. Moderatorlar qeyd edirlər. Özə xəbərimiz olsun. Stok olduğu müddətdə qiymətlər eyni qalıb daha yüksək ucu işlənir. Yəni əvvəl 3850 idi. İndi 4000 ucu idi. Əvvəl 1800 idi, indi 1875-dir. Amma qiymət eynidir. Nə kampaniya olur, əlimizdən gələni artıqlaması ilə edirik. Gəl görək, gəl, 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 gəl. Gəl vurmurlar bir-birlərinə. Sevirəm sizi, qardaş. On sniper var, bax. Bizim de M4'ümüz var. Neçə vaxt da uzanıb spray atmırdıq normal ağıllı başda. O gün attım ey yayında ata bilmədim. Dedim ay uzanıb o qədər sıxma. Kirmi çəkmə ya. Kirmi çəkmə gəlirəm. Evet torla geçsək bundan yaxşıydı qardaşım. Ben bu bizim uşağıdır. Valla bunun signalı yoxdur tankı. Signallamaq istəyirdim yetmə. Allaha and olsun. Əgər ki çöldüm öldü uzanmışsınızsa mərdimə zarçılıq eləyəcəm də sizə. Qalam qardaşım. Terminator ey adına cadına bax. Gəlin indi bura. Mənim əlimə tank keçməz. Gəlin indi bura. Özü alanı da açıqlığa verib. Sən öl. Onların başını oynatacağım. Prosto mənim benzinim yoxdur. İzi bilə qalsın. Alanı ölməyin də. Yer çox qulansız. Aha. İkisi də tullanır bu uşaqlar. Tam ikisi bizimkidir ki. 4 nəfər var onda. Biraz amatörün gücü çatmır. Salam qardaşım. Hə, yaxşı. Ha qaçdın da məndən. Alana girəsən daha yetim. 50 saniyə alan gəlir. Vurmurdu. Mangol vur da partlayır 3-4 şey görə. Bu da ağnansan. O qədər beynə yerdib ki tank partlamır. Vursa partladacaq ey bəlkə də. Məni vurmayın ha bizimkilər. İnşallah ki killər almazsınız uşaqlar. Bax 30 kilə gedirəm ha. Yuxarıda da biri var. Yayından izləyirsinizsə bacardığınız qədər vurmayın deyəcəkdim ki MK spreyinə bax quzu kəsərəm. Yuxarıda da birini görmüşəm.
Salam kardeşlerim. Bunun benzini kurtarması yaxşıdır ya, sonra zibre çıkadır. Kim vurursan? Kimi vurursan sen? Amansızı vurdular seni, özü de amansız dastan vurdular ha diyeceksin. Amiriden koyuplar başına. O mənə tullanan uşaqlar. Ay yetim qoxmayın, ay bunlar dəlidir, mənə sıxmırlar özdə. Beyinlərini yerdiblər ki tank partlamır. Sən bura keçərsən yəqin. Keçmədin o. Düşərəm ey maşından. Ha bir dənə ağıllı çıxdı. Maşından düşüb vurarım ey bunları prosto. Poysan da tu poy. Küsün başımıza. Bir dənə ara yerde hansı getdi. Mən demişdim axı tank götürsəm mərdimə sarğayacağım. Mənə baba indi bizim uşaqlardır da. Ona bay yer gəzdə. Tam bura parka. Yavaş yavaş əzilərsən ay dəli. Alo. Yaxşısan? Yaxşıyam Rehim, siz necəsiniz? Mənə bak, kimdənsə yankı gəlir. Mika bağlasın əmin adam. Hansımızdasın yankı var? Tamam öpürəm. Öpürəm. Öpürəm Rehim. Ərviz qolbuz var olsun. Yayındayam, öpürəm sizləri. YouTube'da da bakar söz bize, siz mi acaba? YouTube'da da bakar söz bize, siz mi acaba? Her eri kakaşım. Her eri kakaşım. Takip edemeyen varsa takip edemeyin. Unutmayın uşaqlar her zaman dediğim ki, ben Mucize sayfamda çete qeyd edirlər. Bilmeyenler skin elini saxlayın. Adınıza layık kıymetlerden tez bazar cevabdır. Haberiniz olsun.